Bu da ondan irəli gəlir ki, Bəxtiyar Haciyev hər gün sistemli, rasionall, düşünülmüş, ağıllı, planlı, sistemli şəkildə hazırki hökuməti, onun rəhbəri İlham Əliyevi tənqid edir. Bəxtiyar Haciyev uzun müddətdir ki, hakimiyyətin mənəvi terroruna məruz qalıb. Bu sözləri Kanal Olunşa müsahibəsi zamanı müdafiə xəttinin həm təsisçisi, hüquq müdafiəçisi Rüfət Səfərov deyib. O bu gün prezident aparatında özünü yandırmağa cəhd edən Bəxtiyar Hacıyevin başına gətirilənlərə belə münasibət bildirib. Hazırda Fuad Ələsgərovun əlində bir mexanizm olan bütün hüquq mühafizə orqanları aylardır ki Bəxtiyar Hacıyevə qarşı bu çirkinlikləri həyata keçirirlər deyə hüquq müdafiəçisi bildirib. Mən dönmək istəyirəm. İctimai fəal, Azərbaycan gəncliyinin işıqlı siması, dostumuz Bəxtiyar Haciyevin bu gün Prezident Administrasiyasının qarşısında realiqe etdiyi ə, aksiyaya. Əziz dostlar, məsələ bundan ibarətdir ki, heç kim əsir deyil, xüsusilə də hüquq cəmiyyətinə heç bir bunun ə, belə deyək də sirri ə, şübhəsi yoxdur ki, Azərbaycanda qanun, hüquq və onun normaları başda prezident administrasiyasının qapısının kandarındakı o zibil qutularından tutmuş ta məhkəmələrin, prokurorluğun, polisin vəsait inzibati binasının qapısının kandarındakı zibil qutularına qədər bir bələdiyyədə həmin o məsafədə tutacağınız bir bucağa. Qutuların içində də heç bir real mexanizmə malik deyil. Bəxtiyar Haciyev də Uzun müddətdir ki, hazırkı hökumətin mənəvi terroru ilə qabaq qənşərdi. Adam sivil qaydada, dinş qaydada, konstitusiya və ondan irəli gələn norm normativ hüququn akların imkan verdiyi hətta hüquq mühafizə orqanlarına, məhkəmələrə dəfələrlə müraciət edilməsinə baxmayaraq, Fod Ələskarovun əlində bir hüquqi vasitə, maşa, alət olan Hökuməviyyə orqanlarının səlahiyyət sahibləri, hakimlər, hakim korpusu sadəcə olaraq qanunu və onun müddələrini göz ardı edir, baxmır. Sırf siyasi üçlüdür bu. Bu da ondan irəli gəlir ki, Bəxtiyar Haciyev hər gün sistemli, rasionall, düşünülmüş, ağıllı, planlı, sistemli şəkildə hazırki hökuməti, onun rəhbəri İlham Əliyevi tənqid edir. Tənqid edir. Bunu isə hökumət həzm etmir. Bununla 90-cı dəfədir ki, Bəxtiyar Haciyevi gözdən salmaq üçün, etibardan salmaq üçün ən müxtəlif, mənfur və iyrənc böftənlərə məruz qoyurlar. 1 deyil, 2 deyil, 3 deyil, 4 deyil. Nəhayət, bu gün Bəxtiyar Haciyev bütün bu müraciətlərin, şikayətlərin heç bir əhəmiyyəti olmadığını görüb, birbaşa sosial şəbəkələr üzərindən elan verdi ki, "Əgər İlham Əliyev bunu istəyirsə, Bu gün prezident administrasiyasının qarşısında bəli. Mən artıq özümə benzin töküb alov qaldıracağam. Baxın, şəhid ailəsi, qazilərimiz, adi vətəndaşlarımız çaresiz şəkildə dövlət idarəetmə orqanlarının yartmaz fəaliyyətindən şikayətçi olduğu vəziyyətdə özlərini yandırırlar. Dövlət hakimiyyət orqanlarının qarşısında sadəcə oraq son çıxış yolu olarak aloğu bir aksiyaya imza atdılar. Bunun sayı hesabı yoxdur. Hansını bir sadalayaq. Bir neçə e, e, il öncə Konfederasiyanın bu həmcəlar komitərasının qarşısında Əli Həsənovun qudası Mehbaliyevin binasının qarşısında xatırlırsınız da, qazimiz yekun etibarı ilə, yekun etibarı ilə haqlı əmlak iddiası məhkəmələrdə təmin olunmadı, olmadığına görə Mehbaliyevin o e, idarəsinin qarşısında özünü yandırdı. resmen yandırdı. Fuat Bey, hükümet neyin edildi? Bundan sonra onun ailesini, ben açık diyeceğim, pulundan, parayla, maddiyatla, qan susturdu. Adam bitti, getdi. Özünü yandırdı, mahvetti ve və qan hükümet susturdu bunu. Ölümüne kadar ise hükümet heç bir kanunu adım atmırdı. Yalnız insan ölmeliydi daha sonra. Adi piştahtaların karşısında sadəcə ailəsini dolandırmaq üçün biz saysız hesabsız belə nümunələr görmüşük. Qazilər və şəhid ailələrinin e, polisin özbaşınalığına etiraz rəmzi olaraq özünə od vurması. Zər xət elirsən, sizin yaşadığınız evin yaxınlığında ailələr öncə polisin qanunsuz müdaxiləsində etiraz olaraq ney nəsini bu qazi? Hökumət bunun arxasında deyil, yanında deyil. 1 kilo alma satır, 5 kilo armud satır, bunu da ona çox görür. Axırda özünü yandırır piçtabatasınla bərabər. Sözümün cəni başqadır. Təsəvvür edin ki, bu hökumət, bu dövlət və onun rəhbərliyi insanlarımızı o coça qoyubdu ki, dünyanın bir saylı universitetinin məzunu, Harvardın məzunu Azərbaycanlı Bəxtiyar Haciyev bu gün prezident administrasiyasının qarşısında özünə od vurur. Utanın sadəcə olaraq belə gənclərə siz sahib durmaq qəbəzinə dövlət hakimiyyəti orqanlarında onların istedadından, qabiliyyətindən, imkanından yararlanma qəbəzinə Hər gün mənfur və iyrənc hücumlara məruz qoyulsunur. Və onu etibardan salmaq istəyirsiniz, gözdən salmaq istəyirsiniz. Mən dəqiq əminəm, əgər Bəxtiyar kimi insan İlham Əliyev və onun hökumətinin qarşısında reverans etsəydi, baş əysəydi, heç bunlara da ehtiyac yox idi, reveransa da ehtiyac yoxdu. Sadəcə bugünkü sistemli bir tənqiddən kənarda dayansaydı, bəlkə də nazir vəsifəsində idi. Bunlara Bəxtiyar kimi digərləri kimi gənclər lazım deyil. Bunlara ancaq yaltaq Məddiyat qulu, çox simalı, ləyaqətdən, şərəfdən yoxsun gənclər lazımdır. Ona görə də baxın, insanlara o çəçək qoyurlar ki, Bəxtiyar Haciyev kimi yenə deyirəm, Harvardın məzunu olan görüm biz nə gündəyik. Harvardın məzunu olan gənc bu gün üzərinə benzin töküb özünü yandırmaq istəyir. Və buna prezident administrasiyasının yaxlığında o kəşiş səkən xüsusi dövlət mühafizə idarəsinin əməkdaşları necə reaksiya verir? Bəxtiyarı yıxırlar yerə. İmkan vermirlər özünə alı-alı uğursun, qolunu bururlar, təhqir eləyirlər və orada həmin o mühafizələrdən biri deyir ki, "Sən prezidenti tənqid edirsən, səni biz öldürəcəyik." Hətta o istəy də qoyur ki, söyüş də qoyur, qoyur ki, "Səni azadlığa buraxan belə bel olsun." Mən Müdafiə Xəttində İnsan Hüquqları Təşkilatının həm təsirlərindən biri olaraq, həm öz adımından, həm də təmsil etdiyim təşkilatın adından hökumətdən, onun rəhbərliyindən tələb edirik, xahiş edirik ki, İnsanlara, cəmiyyətə, xüsusilə də bu ictimai-siyasi xadimlərə, ziallara tənqidi kəsmə normal adam münasibəti göstərsinlər. Sonuna qədər Bəxtiyar bəy yanındadır, həm hüquqi, həm siyasi, həm də digər vasitələrlə. Və biləsiniz ki, az öncə Zaur mən və digər dostlarla birlikdə Bəxtiyar Hacıbəy ilə bərabər biz çay süfrəsində əyləşdik, söhbətləşdik. Təbii ki, Bəxtiyarın belə bir şəkildə, sərt formada ə, özünə qəsd şəklində e, intihara cəhd etməsi bizən ötürük çox, belə deyək də, pis və endişə doğuran bir haldır. Biz istəmərik belə bir hal baş versin. Amma adam hansı həddə gəlib çatır və özünün canına qəsd eləyir. Hansısa tərbiəsizləri atırsınız belə ziyalı insanların üzünə, məhkəmələrdə orda-burda təqrirlətirsiniz, ucuz bir vəzifət yaradırsınız. Bütün ictimai, siyasi, hüquqi prosesləri lap belə pinçusun dibinə atmısınız. Azərbaycanda sivil hüquqi münasibətlər sistemindən əsar əlamət yoxdur. Bacardığınız və istədiyiniz buydu. Bəli, Azərbaycan cəmiyyətini əxlaqsızlaşdırdınız, nail olmuşuz buna. Və bu yaşım mən ə, uzatmaq istəmirəm, özümdən asılı olmayaraq mən bayaq bəxtərin də vəzifətini gördüm. Yenə deyirəm sıradan bir insan deyil, vətəndaş deyil. Dünyanın bir sali təhsil ocağı Harvard Universitetinin məzununu gör hansı kökə salıblar ki, adam benzin töküb özünü öldürmək istəyir. Əgər Bəxtiyarın deməsinə görə normal sürətdə istintaq orqanları, təhqiqat orqanları Bəxtiyarın şikayətlərinə, müraciətlərinə baxmazsa, çox təəssüf ki, Bəxtiyar Haciyev analoji aksiyaları davam etdirməkdə israrlıdır və bundan narahat olsun. İc növbədə hüquq mühafizə orqanları, hökumət və şəxsən onun rəhbəri İlham Əliyev. Bu qədər.